Bölgələrə sərnişin daşıyan avtobuslar Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşlarının müşayiəti ilə. Bu mənzərəni yollarda görsəniz təəccüblənməyin. Təhlükəsizlik məqsədi ilə polis bu tədbirə əl atıb. Belə ki, hava isindikcə insanlar üst tuturlar rayonlara, vaxtlarını səmərəli və xoş keçirmək üçün. Məktəblilər də artıq məktəb bitdiyi üçün öz müəllimləri ilə birlikdə rayonlara gedirlər. Yol polisi isə bu cür şəxslərlə profilaktiki tədbirlər həyata keçirir. Məqsəd isə təhlükəsizliyin təmin olunmasıdır. Əvvəlcə bölgələrə yollanan sərnişin avtobusları saxlanıldı. Sürücülərin sənədləri yoxlanıldıqdan sonra həm onlarla, həm də sərnişinlərlə profilaktiki söhbətlər aparıldı. Avtobuslarda xüsusən də şagirdlər, az yaşlıların olduğunu nəzərə alaraq daha ehtiyatlı olmaq diqqətə çatdırıldı. Çünki ani bir diqqətsizlik hər an xoşa gəlməz sonluqla nəticələnə bilər. Təkcə şagirdlər olan avtobuslar deyil, digər avtobuslarda da yoxlama aparıldığını müşahidə etdik. Xarici ölkə vətəndaşları da bu yoxlamalardan kənarda qalmadı. Daxili işlər orqanlarına, şagirdlərin istirahət mərkəzlərinə aparılması ilə bağlı təhsil şöbələrindən müraciət daxil olduqda, bu məqsədə seçilən avtobusların texniki vəziyyətinin sazlığı, sərnişin tutumu, onların sürücülərinin həmin nəqliyyat vasitələrini idarə etmək hüququnun olub-olmaması və digər xüsusatlar nəzərə alınır və eləcə də Dövlət Yol Polisi əməkdaşları tərəfindən Patrul xidməti avtomobili ilə ödənişsiz olaraq müşahidənin həyata keçirilməsi nəzərdə tutulub. İstirahət vacibdir, amma yola çıxmazdan əvvəl qızıl qaydaları da bilmək və onlara əməl etmək mütləqdir. Hürrə Əliyeva, Zaur Ağamir, İTV Xəbər.